Salam əziz, dəyərli dostlar və dəyərli müştərilərimiz. 2 ədəd VS-man kombinin təmiri və sistemin ümumi yulması üçün buradayıq. Deməli, Omega həmişə kimi Omega servis olaraq buradayıq. Öz fəaliyyətlərimizi göstərəcəyik sizlərə. Deməli, müştərilə bir dəfə hazırda həm bizə yerləri salamlayıram. Boiler sistemindən aldıqlar istisoru yetərincə evin təminatını ödəmir. Radiatorlar yetərincə qızmır. Müştərinin evində radiator sistemi demək olar ki, hədsiz dərəcədə çirkli axan çirkləri görürük. İnşallah müştərinin evində radiator sistemi yazıb. Kombiyə qarşı klinik baxları genişmə səninə hava vurulacaq. Burada bir dənə əlavə genişmə səni var, ona da hava vurulacaq. Burada kollektorlar sistemi ilə bütün yeni istiqlət sahibi təmin olunur. Bunlar da yulmuş olacaq. Filtrlər hədsiz dərəcədə dolu idi, görəcəyimiz qədər. İnşallah bunları qaydasına qoyur. Sizlərə də göstərmiş olacaq. Təşəkkür edirik.